Əliyev İsmail Zabitoğlu'nun Azərbaycan Respublikasının Cinayət Məcəlləsinin 234.4.1-ci və 234.4.3-cü maddələri ilə təqsirləndirilməsinə dair cinayət işinə açıq məhkəmə iclasında baxaraq hökm etdi. Əliyev İsmail Zabitoğlu Azərbaycan Respublikasının Cinayət Məcəlləsinin 234.4.1-ci və 234.4.3-cü maddələri ilə nəzərdə tutulan cinayət əməllərini tələb etməklə təqsirdə bilinsin, ona 11 il müddətinə azadlıqdan məhrum etmə cəzası təyin edilsin. İbtidai həbs müddəti cəza çəkmə müddətinə daxil edilməklə Əliyev İsmail Zabitoğlu'nun cəza çəkmə müddətinin başlanması 2 yanvar 2023-cü il tarixdən hesablansın. Əliyev İsmail Zabitoğlu'nun barəsində seçilmiş həbs qəti imkan tədbiri hökm qanunu qüvvəyə minə edib dəyişdirilməsin. Əliyev İsmail Zabitoğlu ona təyin edilmiş azadlıqdan məhrum etmə növündə cəzanı ciddi rejimli cəza çəkmə müəssisəsində çəksin. Azərbaycan Respublikasının Cinayət Məcəlləsinin 93.1.2-ci maddəsinə əsasən Əliyev İsmail Zabitoğlu barəsində narkomaniyadan məcburi müalicə növündə tibbi xarakterli məcburi tədbir tətbiq edilsin.